Köhnə Bakını görmək istəyənlər üçün Bakı Metropoliteni maraqlı sərgi keçirir. Nərman Nərmanov stansiyasının keçidlərində 6 ay ərzində Bakının köhnə görüntülərini əks etdirən fotoşəkillər nümayiş olunacaq. Bir əsr öncəki Bakı, onun məişətini, adət-ənənələrini canlandıran fotoşəkillər, inqilabdan əvvəlki paytaxtın bazarı, orada işləyən müxtəlif peşə sahibləri, insanların toplaşdığı ənənəvi məkanlar. Bakı Metropoliteninin Metro Gallery layihəsi çərçivəsində reallaşdırdığı sərgidə 1900-cü illərin Bakısına qiyabi səyahət etmək mümkündür. Sərgimizin adı Köhnə Bakıdır. Köhnə Bakımıza aid müxtəlif şəkillər, müxtəlif belə deyim ki, müddətləri əhatə edən fotoşəkillər mövcuddur. Həmin fotoşəkilləri nümayiş etdiririk. 90 ədəd fotoşəkil var. Təbii ki, bu işdə bizə kömək edir Fuad Axundov. Bakı üzrə bilirsiniz, o artıq ixtisaslaşıb, peşəkarlaşmış bir insandır. Şəkillərin seçilməsində bizə köməkli eləyib. Yəni, Bakı gün-gündən dəyişir, gözəlləşir, müxtəlif fərqliliklər var və biz istədik ki, Bakının köhnə və yeni, belə deyim ki, müqayisə eləmək üçün, eyni zamanda bir nostalji hissi yaşamaq üçün, xatirələrə getmək üçün belə bir sərgi təşkil edək. Nəriman Nərimanov stansiyasının hər iki keçidində sərgilənən fotoşəkillərin yanında kiçik lövhədə Azərbaycan, rus və ingilis dillərində qısa məlumatlar yerləşdirilib. Bu fotoların çoxunun müəllifi o zaman Bakının, bəlkə də Qafqazın şəkillərini ilk dəfə çəkən Yohanna Germanoviçdir. Şəkillərin əksəriyyəti də 1900-1920-ci illər Bakısının görüntüləridir. Fotoşəkilləri təqdim edən həvəskar araşdırmaçı Fuad Axundov deyir ki, paytaxtın ayrılmaz hissəsinə çevrilən Bakı metrosu belə sərgilər təşkil etməklə böyük maarifləndirici missiya həyata keçirir. Belə bir təşəbbüsə qoşulmaq və ona müəyyən dərəcədə yardımçı olmaq mənim üçün böyük bir şərəf idi. Sözsüz ki, bu köhnə Bakının yalnız kiçik belə çox qısa kadrları olsa da belə yenə də bugün hələ bu keçidlə minlərlə, yüz minlərlə keçən insanların yenə də bizim keçmişimizə nəzər salması və Bakının memarlığına, Bakının tarixinə, adət-ənənələrinə daha böyük hörmətlə yanaşması çox müsbət bir haldır. Eyni zamanda Bakıya gələn turistlərin sayını günü-günə artır və onlar da bəzən metrodan istifadə edirlər. Onların metrodan təəssüratlarını bir daha da yaxşılaşdırmaq, onlara da bu sərgini təqdim eləmək çox məqsədə müvafiq olardı. 6 ay davam edəcək sərgi ilk gündən sərnişinlərin marağına səbəb olub. Nailə Həsənova, Əli Surxayoğlu, CBC.